Paytaxtın Xətai rayonu Qaçaq Nəbi küçəsində yerləşən yaşayış binalarından birinin yaxınlığında qumbara aşkar edilib. Məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Hüquq mühafizə orqanı əməkdaşları ilə birgə ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra hadisə yerinə baxış zamanı aşkar edilmiş sursatın döyüş tətbiqinə yararlı bir ədəd PQ-2 qumbarası olduğu müəyyən edilib. Sursat xüsusi riskli xilasetmə xidmətinin çevik qrupunun mütəxəssisləri tərəfindən zərərsizləşdirilməsi üçün ərazidə götürülərək kənarlaşdırılıb. Hadisə yerində və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib.